bilirik ki, Bakı şəhərində artıq köhnə tikililər yavaş-yavaş sökülür və şəhərin arxitekturası, belə deyim, biraz dəyişilir, yenidən qurulur. Bütün bunlar, quruculuq işləri necə aparılmalıdır? Təkcə təbii ki, Bakıda yox, eləcə də işğaldan azad olunan ərazilərdə quruculuq işləri, bərpa işləri necə aparılmalıdır? Bu barədə müzakirəmiz olacaq. Bəli, eyni zamanda elə Azərbaycan Prezidenti Şuşaya səfəri zamanı xüsusilə qeyd elədi. Şuşanın milli memarlıq ansamblı pozulmamalıdır və bundan sonra Şuşanın və işğaldan azad olmuş digər ərazidən yenidən qurulması məhz bu amilə xüsusi diqqət yetiriləcək. Bu təkcə işğaldan azad olmuş ərazilər deyil, bütün ölkə üzrə tətbiq olunmalıdır və eyni zamanda paytaxtımız. Paytaxtımız da tarixi şəhərdir. Köhnə tikililər artıq biraz sonra bizə qonaqlarımız məlumat verəcəklər. Söküləcək, yerində nə tikiləcək, hansı qaydalara, arxitektur, formalara diqqət yetiriləcək. Və yaxud da hansı formalar tikilməlidir, bu məsələlərdən biri də budur. Bəli, əmlak eksperti Elnur Fərzəliyev bu suallarımıza cavab tapmağa çalışacaq. Elnur bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Mən də sizləri salamlayıram, xoş gördük. Çox sağ olun, minnətdarıq sizə. Ən çox müzakirə olunan məsələlərdən biri həm şəhərdə, daha doğrusu Bakı şəhərində, həm digər ərazilərimizdə, işğaldan azad olunan ərazilərdə necə bir tikillər tikməliyik, necə tikillər inşa etməliyik, necə etməliyik ki, öz tarixini qorusun həmin ərazilər, həm Bakı haqqında danışanda bunu deyirik. Çünki bilirik ki, köhnə tikillər yavaş-yavaş sökülür və yeniləri inşa olunur və ümumilikdə tikinti, quruculuq işləri, gəlin Bakıdan başlayaq, daha sonra isə işğaldan azad olunan ərazilərə gedək. Tikinti, quruculuq işləri hansı formada aparılmalıdır? İlk öncə biz Bakı şəhərini nəzər salsaq, deyək ki, Bakı, bütün böyük şəhərlərdə şəhər salınmamışdan əvvəl baş plan hazırlanır və bütün görüləcək işlər həmin baş plana uyğun aparılır. Həmin baş planda şəhərdə binaların sayı, inzibati binaların sayı, orta məktəblər və digər yaşayış obyektləri əvvəlcədən müəyyənləşdirilir və orada yaşayacaq insanların sayına uyğun, hətta avtomobil yollarının eni belə orada yaşayacaq insanların sayına uyğun nəzərdə tutulur. Bakının ən son baş planı 1986-cı ildə hazırlanıb və onun üzərindən müəyyən işlər görülür. Amma 86-cı ildən bu ilə artıq çox uzun illər keçib və həm Bakının əhalisi demək olar ki, 2 dəfədən artıq artıb, bəlkə də 3 dəfəyə qədər artıb. Amma şəhərin özündə genişlənmə olması da genişlənmə şəhərin daxilində olub. Yəni, Bakının içində bir neçə Bakı tikilib. Bu baxımdan biz bugün istər avtomobil yollarındakı tıxaclardan danışsaq, istər binalar arası sıxlıq, istər yaşılıq əraziləri məhv olub, yerində böyük ticarət obyektləri və yaxud yaşayış binalarından nəzər salsaq, bunlar hamısı baş planın olmamasından irəli gəlir. Bugün Bakı şəhərində istismar müddətini bitirmiş xeyli binalar var, köhnə yaşayış binaları, hansı ki, bu binalar artıq sökülüb yenilərlə əvəz olunmalıdır. Artıq demək olar ki, xeyli vaxtı pilot layihələrlə başladı bu zil layihələr, köhnə binalar söküldü və yerində hündür mərtəbəli, çox mənzili binalar tikildi. Biz bir şeyə nəzər salaq. Bakı şəhəri onsuz da zaten yüklənib. Bir 3 mərtəbə və yaxud 5 mərtəbəli köhnə binanı sökərək onun yerində 15-20 mərtəbəli binalar tikildi. Bu deməkdir ki, həmin binanın yeri, həmin ərazi özündən 3 dəfə, 4 dəfə artıq yüklənir. Həm tikinti sahəsi ilə, həm də orada yaşayacaq insanların sayı ilə. Artıq belə deyim, günümüzdə belə bir problem var. Burada tək insan sayı deyil, həmin insanların sürdükləri avtomobillər. Avtomobillərin özləri də bugün çox ciddi problemlər yaradır. Binalar tikilir, amma avtomobillər nəzərə alınmır. İlk öncə bu sıxlığın, bunların qarşısını almaq üçün zamanında lazım idi ki, hətta hər mənzil üçün ayrıca bir avtopark yeri. Bunların olmaması səbəbindən bugün biz sıxlıqlar müşahidə edirik. Hətta səhərlər belə orta məktəblərin qarşısında keçilməz bir problem yaranır. Elnur müəllim, paytaxtda elə tikillərimiz, elə yaşayış binalarımız var ki, hətta onların müddəti 10 il bundan əvvəl keçib. Yəni, indiyə kimi sökülməli idi. Amma siz qeyd elədiniz ki, onların sökülməsi və yerində yeni tikillərin inşası ilə bağlı yeni plan olmalıdır. Axı, paytaxtımızın 2030-cu ilə hesablanmış yeni baş planı var. Və bugün paytaxtda inşa olunan həmin tikililər və həmin baş plana uyğun olmayaraq inşa olunur. Bəli.
Burada aslında vəziyyət belədir. Tutaq ki, şəhərin mərkəz, tam mərkəz hissələrində köhnə yaşayış binalar var, 2 mərtəbəli, 3 mərtəbəli. Biz bu binalara tarixi, tam da olmasa müəyyən qədər tarixi bina deyə bilərik, arxitektur binalar deyə bilərik. Bugün həmin binaların çökməkdənsə, həmin binaları bərpa edib, olduğu kimi saxlamaq daha uyğun olar. Çünki şəhəri daha da yükləmək olmaz. Biz baxsaq, bəzi Avropa ölkələrinə, Avropa şəhərlərinə, tutaq ki, İtaliyada və digər ölkələrdə, istər Londonun özü olsun, qədim şəhər olduğu kimi qoruyub saxlayıblar. Yəni, binalar var, 17-ci, 18-ci ildə tikilmiş binalardır. O binalar bugünə qədər qorunub və bugünə qədər o binalarda insanlar yaşayır. Əsas məqsəd həm şəhərin keçmişini qorumaq, həm də şəhər mərkəzinin tıxacından qorumaq. Yəni, məqsəd ondan ibarətdir. Biz bugün həmin köhnə binaları şəhər mərkəzində demirəm, istismar müddətin var, istismar müddətin bitirmiş binalar var, qəzalı binalar. Təbii ki, qəzalı binalar sökülməlidir. Amma artıq bir neçə ildir ki, pilot layihələr demək olar ki, dayandırılıb, bu şəhərin yüklənməsi ilə əlaqədərdir. Əgər pilot layihələr dayanıbsa, bu demək deyil ki, o binalar olduğu kimi qalmalıdır. Ən azından həmin istismar müddətini bitirmiş binaları biz 10 il, 20 il ömrünü uzatmalıyıq, ən azından. Onun da bir yolu var, həmin binalar bərpa olunmaq. Yəni, bərpa olmaq binanın üzünün boyanması, tam örtünün dəyişməsi demək deyil. Əsaslı şəkildə bina bir növbədən tutmuş tam örtüyünə qədər bərpa olunmalıdır. Həmin bərpa işləri görülərsə, ən azından müəyyən vaxt, müəyyən zaman həm o binaları qoruyub saxlamaq olar, həm də yeni baş plan hazır olana qədər, belə deyim, əlavə tikinti sahələrindən qorunmuş olar şəhər. Təşəkkür edirik. Bu, daha çox Bakı ilə bağlı danışdıq, paytaxt ilə bağlı. Bəli. Amma bizim qarşımızda duran əsas məsələlərdən biri də həm də işğaldan azad olunan ərazilərimizdə necə quruculuq işləri aparmalıyıq bu məsələdir. Və təbii ki, orada necə evlər tikməliyik, necə bir memarlıq üslubuna üstünlük verməliyik, hansı formada aparmalıyıq, ən çox bizi düşündürən suallardan biri də odur. Bəziləri təklif edir ki, hansı şəhərlər sənaye şəhərlərinə çevrilməlidir. Bəziləri söylür ki, xeyr, orada biz həmin, belə deyim, evləri olduğu kimi saxlamalıyıq, dəyməməliyik. Necə olmalıdır əslində, nə etməliyik? Düşünürəm ki, ilk öncə, yəqin ki, belə də olacaq, həmin işğaldan azad olmuş ərazilərimizdə ən birinci baş plan hazırlanmalıdır. Şəhərin baş planı, kəndlərin baş planı hazırlanmalıdır. Və bütün işlər həmin baş plan üzərində aparılmalıdır. Təbii ki, ərazilərimiz genişdir, amma orada yaşayacaq insan sayı bir o qədər də çox deyil. Sənaye şəhərlərindən danışmışkən, həmin ərazilərimizdə bizim çox böyük, həddindən artıq çox geniş formada təbii sərvətlərimiz yatır. Mədənlər, qızıl mədən və digər, tutaq ki, mərmər, qranit və s. İlk öncə sənayeni biz orada formalaşdırmalıyıq. İqtisadi vəziyyət normallaşmalıdır. Zavodlar, fabriklər yaşayışdan əvvəl orada qurulmalıdır ki, orada yaşayacaq insanlar üçün o ərazilərə getmək maraqlı olsun. Tutaq ki, artıq bizim məcburi köçkünlərimizin böyük əksəriyyətini Bakı və digər ərazilərimizdə öz şəxsi mənzilləri belə var. Amma həmin ərazilər birinci əsas lazımdır insan axınını təşkil etmək. Ora insanlarda maraq yaratmaq üçün orada yaxşı formada tikililər aparılmalıdır, kintişlər aparılmalıdır, baş plan aparılmalıdır. Tutaq ki, həmin ərazilərin bir hissəsi turizm sektoru olacaq, turistlərin axını olacaq. Turistlərin ora axın etməsi üçün orada biz qeyri-adi bir işlər görməliyik. İstər tikintilərlə bağlı olsun, istər milli layihələrimizlə əlaqədar olaq. Bax, bu tip formada işlər orada görülməlidir, mütləq şəkildə. Və həmin ərazilər, xüsusən Şuşa şəhəri, yəni Qarabağın paytaxtı olan Şuşa şəhəri, ərazisi çox, çox kiçikdir, kiçik bir şəhərdir. Şuşa və digər önəmli şəhəri Bakının bugünkü vəziyyətinə salmaq olmaz, mütləq şəkildə qorunmalıdır. İstər qədimi arxitekturası, istər bugünkü layihələri və digər problemlər orada yaşanmamalıdır. Minnətdarıq sizə. Çox sağ olun. Elnur müəllim.